bizim kent Kedebey'də Mişan ortasındadır. Mişan ortası. O yaş var çektiler. Aeroportun qırağında bu boyda insanlar yaşayır ki bu tozu torpağın içinde millet tərpənəmdir. Suraxanı rayonu Yeni Suraxanı qəsəbəsinin sakinləri qəsəbənin mərkəzi yolunun olmamasından şikayətçidirlər. Yolun Sabunçu rayonunun ərazisinə düşən hissəsində yol təmirli olsa da, Suraxanı rayonu ərazisində yol tamamilə yararsız vəziyyətdədir. Ətraflı sakinlərin özündən eşidək. Salam. Biz Suraxanı rayon Yeni Suraxanı qəsəbəsində mərkəzi küçədə yerləşirik. Küçənin bir hissəsi Sabunçu rayonuna aid olduğu üçün Sabunçu rayonu bütün küçəni abadlaşdırıb, asfalt çəkib, trotuarlar düzəldib, cəmaatın gediş-gəlişi çox əla vəziyyətdədir. İndi keçək Suraxanı rayonun ərazisini. Suraxanı rayonun ərazisində küçədə kanalizasiya xətti çəkildikdən sonra küçə bərbad vəziyyətdə düşübdür. Neçə vaxtı icra hakimiyyətindən xahiş edirik, dəfələrlə qəbuluna getmişik. Bizi qəbul edib, söz verib ki, bir aya, iki aya düzəldəcək. 6 aydan artıqdır ki, bizim müraciətlərimizə baxmayaraq küçəyə baxmırlar, düzəltmirlər. İndi sakinlər yığışıbdır, öz fikirlərini bildirmək istəyirlər. Bütün yay ərzində bir dəfə cəmaat tortuşkasını açıb hava ala bilməyib. Ona görə ki, küçədən keçən maşınların tozundan durmaq olmur. Yağış yağanda küçədə bərbat vəziyyət olur. Uşaqlar məktəbə gedə bilmir, mağazinə gedib gəlmək olmur. Xalq çox əziyyət çəkir. Xahiş edirik aidiyyatı orqanlardan gəlib bizim dərdimizə bir çarə qılsınlar. Yağışda dizə qədər palçıq olur. Hərəkət eləmək olmur. Maşınlar gedib gələ bilmir. Uşaq böyük salafan əyərinə bağlıdır. Buyurun, baxın. Küçədə təmizlik işləri aparılmır. Kol köz basıb küçəni. Maşınların hərəkətinə baxın. Maşının ardınca toz, o qədər toz qalxır ki, küçədə bir-birini görmək olmur. Baxın, buyurun. Hər yer zibil içərisindədir. Bakı ətrafında olan belə bir böyük qəsəbədə şəraitə baxın. Bu insanlar dişi dırnağı ilə əziyyət çəkərək belə gözəl evlər dikib. Bunun içərisində rahat yaşaya bilmirlər. Yolun demək olar ki, bu məhlənin salınmağında bu yola rayon rəhbərliyinin bir manat, bir məmmədəmi pulu xərci çıxmayıb. Əvvəllər öz pulumuzla yığışırdıq, pul atışırdıq, düzəldirdik. Kanalizasiya qazıldıqdan sonra bərbad vəziyyətə salıblar küçəni. Da insanlar da uca pul verməyə gücləri çatmır. Çünki heç kim əmək haqqı almır, hamısı bekar adamlardır, iş yeri yoxdur, yaşlı insanlardır. Gücümüz çatmır ki, pul verib küçəni düzəltdirək. Babakçı cirə bakçı deyirdi ki, 16-cı ilə ki, bura nəzərdə tutulub ki, asfalt çəkiləcək. İndi 21 deyincə də deyirlər, 24-cü ildə çəkiləcək. Beləncə, tozun içində qırılıb batırır, tozun içində. Maşınlar gedir bura, tras düzür. Maşınlar gedir, toz qalxır göyün bir qatına. Belə gedişlə bu... Bizim o balacalarımız nə günə düşəcək, Allah bilir, bu tozun torpağın içində. Yolumuz yoxdur, bax, bu günlərdir yox. Bütün günü qışı palçıq olur, aşağıda da kanalizasiyalar yoxdur. Aşağı baxsın, qamışlıq baxıb, pis gündən keçmək olmur, uşaqlar palçığın içində olur. Yəni, buna biz hərəncan versinlər, yolu təksinlər, düzəksinlər. Düz şəhərin yanında, aeroportun yanı, bax, pis gündədir, yol palçığın içində olur. İndi hələlikdə qalan vaxtı da tozun içində, toz palçı. Bu bir cümlədə deyim, bizim kənd Kədəbəydə Meşən ortasındadır, Meşən ortasındadır. Orada asfalt çəkdilər. Burada aeroportun qırağında bu boyda insanlar yaşayır ki, bu tozu torpağın içində millət tərpənəmdir. Bəli, ucqar rayonlara, Xınalıq kəndini kimi ucqar bir yerə yollar çəkilir, asfaltlar çəkilir, abadlaşdırılır. Amma bizim Bakının yanında olan, Bakının ən yaxınlığında olan bu qəsəbənin küçəsinə baxın görün nə gündədir. Allah hamısının kömək olsun bizim də. Səsimizi eşitsinlər, bəlkə bir əlaz elədilər. Çox acınacaqlı vəziyyət, hədsiz dərəcədə acınacaqlı vəziyyət. Buyurun, baxın, birazdan probka olacaq. Buzovnuya, Məştağıya.
Şuşa qəsəbəsinə gedən maşınların hamısı gəlir buradan keçir. Baxın görün bu küçə nə gündədir. Tozdan evlərdə oturmaq olmur. Nəfəs almaq olmur. Belə olmaz, xahiş edirəm. Artıq dərəcədə xahiş edirik. Gəlin bizim başımıza bir çarə qılın.